Və dedik ki, Allahı tanımaqdan məqsəd üç şeydir. Birincisi, Allahın rububiyyətini tanımaq, rububiyyətini bilmək. İkinci, Allahın uluhiyyətini bilmək. Üçüncü isə Allahın ad və sifətlərini bilmək. Əgər insan bu üç şeyi bilərsə, artıq Rəbbini tanımış sayılır. Allahın uluhiyyətinə gəldikdə isə, bundan məqsəd odur ki, insan bilsin, əksinə yəqin olsun ki, Allah təbərəkə və təalə yeganə məbuddur, onun heç bir şək, onda heç bir şək şübhə yoxdur. Allah subhanətə alə, yəni insanın bilməsi, etiqad etməsi və yəqinliklə iman gətirməsidir ki, Allah subhanətə alə tək və yeganə məbuddur, onun heç bir şərki yoxdur və sonra həmin bu etiqadının gərəkdirdiyi şeylə Allah subhanətə aləyə ibadət etsin və ona ibadət növləri ilə yaxınlaşsın. Allah subhanahu wa ta'alanın uluhiyyətində tək olmasına olan dəlillər də hədsiz dərəcədə çoxdur. Və bu dəlillər həm şəri dəlillərə qayıdır, həm əqli dəlillərə qayıdır, həm fitri dəlillərə qayıdır. Amma şəri dəlillərə gəldikdə isə, yəni nə qədər danışsan danış, istəyir Quranın ayələri olsun, istəyir hədislər olsun, Allah subhanahu wa ta'alanın uluhiyyətinin isbatı və ibadəti tək ona sərf etməyin vacib olması barəsində dolub daşır Quran və sünnədə olan dəlillər. Ən birinci əmir, Quranda ən birinci əmir, Quran kitabını açsaq, əziz müsəlmanlar, Quran kitabını açırıq. Qarşına çıxan ən birinci əmir Allaha ibadət eləməkdir. Fatihə surəsini oxuyuruq, hələ ki əmir yoxdur, duadır. Keçirik Bəqərə surəsinə, oxuyuruq 1, 2, 3, 4, 5, ta ki 21-ci ayəyə gələndə Allah Taala Quranda ən birinci əmr edir. Yə əyyuhən nəsu əbudu rabbakum, ey insanlar Rəbbinizə ibadət edin. Və ən birinci qadağa da Quranda şirkdən olan qadağadır. Həmin ayənin axırında Allah Taala deyir ki: "Fələ təcəllu lillahi əndədə və antum təaləmun." Siz bunu bildiyiniz halda Allaha şəriklər qoşmayın. Yəni birinci dəlillər Quran və sünnənin dəlilləridir, hansı ki Allah Subhanahu va Taala'nın uluhiyyətdə tək olmasına, ibadəti yalnız ona sərf etməyin vacib olmasına dəlalət edir.